Bu ilki gül bayramına Binəqədi rayonu üzrə start verilib. Zərifə Əliyeva adına parkda rayon üzrə məktəblər, uşaq bağçaları, o cümlədən körpələr evi güllə bağlı hazırladıkları kompozisiyalar nümayiş etdirirlər. Onu da xatırladım ki, tədbirə möhtəşəm yekun Heydər Əliyev adına sarayın qarşısında vurulacaq. Bugün çox təntənəli bir bayramdır. Hər il biz gül bayramını qeyd edirik. Lakin bu illəri daha sevinçlə. Çünki məktəbin uğurları çoxdur, Azərbaycanın uğurları çoxdur. Respublikamızda ulu öndərimizin 90 illiyinə hamı hazırlaşır. Ona görə də bugün Gül Bayramında 283 nömrəli məktəbin şagirdlərinin əlişləri, rəsimləri gördüyünüz kimi göstərilir. Sərgidə iştirak edir bütün məktəbin şagird kollektivi, müəllim heyəti. Çalğı aletlerimiz var, uşaqlarımızın sevinci həndi hüdudu yoxdur. Bugün bizim Dədə Qorqud dilindən desək, elimizdə, obamızda toydu, bayramdı, gözəl gül bayramıdır. Mən ən əvvəl pedagoji kollektivimiz adından bütün Azərbaycan xalqını, bütün insanları bu gözəl gün münasibətlə, bu gözəl gül bayramı münasibətlə təbrik edirəm. Allah Taala'dan arzu edirəm ki, ömrümüz bütün Azərbaycan xalqının ömrü belə güllü çiçəkli, belə təravətli olsun. Qeyd edək ki, Binəqədi rayon icra hakimiyyətinin başçısı Xaləddin İskəndərov da parkda gül bayramını izləməyə gələnlər arasındaydı. Məktəblilər icra başçısına hazırladıqları işlərlə tanış etdilər. Yeganə Laçınzadə, Emin Şahverdizadə, Yurt Xəbər.